Jedno Petra. Jedno Petra, ne de Petra. Bax. Diqqətini çəkerim. İndi qonşulara bax. Aha. Hamısı ermənilərdir. Bax. Baxın. Sən görüm. Heç erməni zad yoxdur. Hamısı ermənilərdir. Sən görüm. Dolu idi. Desən İvan. İvan erməni deyil. İvan elə erməni. Yanla bax kim var. Məsələn Paşinyan, Artur Yan. Heç kim zad yoxdur burada. Yalandan mənə deyirsən bu sitədə ermənilər çoxdur. Mən də aparatı zadı silaha götürmüşəm ki, yəni birdən onlardan olmadı, belə oldu elə. Şaşaq çıxartmalıyam. Uska da bıçağı götür. Cak. Əla. Yox, qovmuşam. Doluydu bura. Çıxartdım onları. Malades. Mən qalan yerdə düşman qalanmadı, bilirsən mi? Sağ ol. Mən salam belə ki, məhəllə uşaqlardır, çəkilişə Bunlar kimdir? məhəllə uşaqlardır. Vay aman. Gedək onlarla bir söhbət edək. Gedək. Görün bu niyə gecikiblər? İndi Vüskanla gedirik. Kafkanın qəbrinin üstünə gedirik. İndi bax, 3-ə gələ bilmədik, 7-yə gələ bilmədik. Dedik da ayıqdan o qədər çörək kəsmiş. O qədər çörək kəsmiş. Bu bizim məhəllə uşaqdır. Ona görə indi gedirik ki, ay Vüska, bunlar yaxşıda nə verirlər, sən bilərsən. Vallahi indi söz veriblər ki, aşqara ilə olacaq. Aşqara. Amma kiftə verən vaxtlar da olur da. Gözəl, gedək. Abet nə, saat nə, baxın bir dənə. Elə saat, elə abet vaxtıdır. Getdik. Bunlar bizim məhəllə uşaqlarımızdır. Burada nəsə iş gedir. Josef, Yusifin bərbərxanasıdır bu. Yusif Gilli. Amma bir köprülü saz kəsə bilmirlər də. Evdül, Əlamdarın yeri. Vallahi. Xırdalanın qurğunda. Vallahi. Elə mən buna minib gedərdim. Ya, gəzə. Ölünün ruhuna hörmətsizlik eləmə. Heç vaxt. Bəli. Heç vaxt. Bəli, biz yasa gedəndə belə gedirik. Nətəri? Bax, belə dəli insanlar var yeryüzündə. İndi bir Avropada başqa cürdə, belə dəli insanlar da var. Avropadasan. Sənin Avropanın mərkəzi Praqa şəhərindəsən. Mərkəzi Avropanın bəli. Gedir. Bu nədir? Alça var ya burada, yaxşı alça var. Alça biraz yer. Alça. Bu da öl. Bu nədir? Ərikdir. Göyəli. Göyrəkdədir. Bu göyəlidir. Alça bizə hardadır? Budur. Putana burada bax. Vay, bu nəsə iri alçadır özdə. Bu, yox mən səhər yedim buradan keçəndə. Bax. Bomba dalı var. Bax. Baxın, gözəldir. Duz var səndə. Parkma axırın kimdir sən? Mənim parkma axırım Michael'dır, qabaqda. Yevreydir. Bu nə lan? Bilirsən də, yevreylərlə də bu Təbriz Azərbaycanlıları bir-birinə düşman kəsilib. Nə bilim, indi qanqarası yığırlar, mənə tez-tez yığırlar. Xəbərin yoxdur sənin onlardan? Onlardan xəbərin var, sənin yığmaqlarını indi eşitdim. Mali... Yan görüm. Yan bu, Bir. Məni gördü dayandı. Səni görüb qorxdu dala qayıtmaq istəyirdi. Bu da Ovitidir. Bu yaman turşdu ya. Ağzım bir tərəf keydi. Dimidroldur bu. Yasa girdi, özünü ağır apar. Bunun heç nəyi yoxdursa da. Xeyrə şərə yaramağı var. Sən nə qədər salasan? Yazdırırlar burada. Burada yazdırmalısan da. Nə yazdırır? Mən 15 manat atacağım.
15 azdı ya, 15 azdı. O sizə nə qədər atıb? Vallahi Baba o bizə rəhmətə gəlməmişdi. Gəlməmişdi? Gəlməmişdi. 15 çoxdur, 5 yaxşıdır. 5 bəsdir. 5 yaxşıdır. Bəlkə 20 kron atın. 20 kron lap aşağı oldu da. 1 manatsa deyir də, o hörmətsizlikdir. O da düzdür. Aha. Bəlkə də Hı. eşdi, sındırmaq üçün onu sındırmaq. Bizim gəlməyib axı. Gəlməyib. Bəlkə də onu sındırmaq üçün ola bilsin bir yüzlük bastım, saxta yüzlük. Dəftərin arasına. Saxta yoxdur da. Edirsən bunu doğrucu elə. Üstümdə yox, səndə var. Kafkanı sındır. Üstümdə yox, səndə var. Məndə orijinaldır, onu verə bilmərəm. Yox, orijinal var sən. Mən sənə verəcəm. Orijinal var. Qaçmıram ki, buradayım da. Mən sənə etibar var, bir də gör. Sən 100 ver mənə. Ha? 100 ver burada dəyişim onu. Yaxşıdır, narahat olma. 100 ver, tez marş. Deyə bu gül dükanında dəyişim gəlirəm, 100 ver mənə. Tez qaçım dəyişim, ayıb deyə orada olmayacaq. Hə, yaxşıdır, məndə var. Onda mənim yerimə də bir 50 dollar. Yox. 100-lükdür da səndə. Narahat Mən sənə verəcəm. Mən baba ürəyi belə saxla. Mən sənə çıxanda verəcəm. Mən elə bundan gedərdim. Bununla? Hə, adım var, sanım var. Zaretkası yoxdur, zaretkası olsa getmək olar. Buranı da götdüm də. Neçə götürdün? Almışam. Aha. Neçə? 250 manat. 250 manat? Ha. 250 manata Yaxşı götürmüşəm. deyil, sanır. O danışıq heç olmasa biraz salardım. Ay özümüzkilər idi. Mənə dedi ki, nə bilim indi açar zadı verməli də 250-ni vermişəm. Dünən yığdım götürmədi. Hə. Nə bilim indi görək də. Ay, deyirəm, ağıllanan deyilsən də. Ağıllanan deyilsən. Bax, bu var ha, bu. Bu gözəldir. Əcə burada bir poza ver, səni götürəcəm. Bir o Almaniyada verdiyin pozalardan ver. Gözlə götürürəm. Şıqıcın. Şık şık. Şık şık. Şık şık. Gözəl, gözəl, gözəl. Yaxşıdır, bəs eləyək. Gözəl. Ya sənin Bura var, sən bura. nə əcəb model olmadın qaqa? Elə mən modeləm. Hə, bax. Bura var, bura, burger yeri. Hə. Azərbaycandan. Bu nə danışır? Vallahi. Pulsuz verərlər. Pulsuz yoxlayardıq, görüm bir. Pulsuz versələr yeyərdik. Vallah. Ey bağışda, mənə söz ver. Yaxşı yeri, ya Mahmud oxuyur. Onda yaxşı. Sən içəsən? Fatihə oxu. İçəsən? Fatihə oxu da. Fatihə nətər sözləri yadına açır. Mama amma kriminal, kriminal, kriminal. Belə olmalı. Burasan sən? Məni bir liderin qabağında götürdü, ana şəkil çəkdirir. Gəl. Burada Burada məni götürdü, ana. Nətərəm, yaxşıyam, belə nətərəm. Dəyiş, dəyiş. Belə ot aşağıda, aşağı otur elə çəkin. Özüdür, üstən bax belə. Götür məni. Qəşəng. Vay arı gəldi. Papaqlarımızı gərək götürərdi. Bakı Bakı. papaqları. Bura Bakıdır. Bura Bakıdır. Bakıdır. Bura şəhərdir və qərbdir. Qız sənə baxır. Hansı? Yalan dedim, Allah'tım, səni Allah'tım. Səni tuzağa saldım. Səni Kilo düşdüm. tuzağa saldım. Hara yetsən? Ha, bu Frank. Kafkanın qəbrinin üstünə indi. Babam öləndə gəlmişdi ana. Gəlib gedən idilər. Gəlib gedən idilər. Kafka rəhmətə gedəndən sonra ağzı... O buranı çək. Gəlib gedən idilər. İndi Kafka rəhmətə gedən. Bilirsən, nəsildə ağsaqqallar rəhmətə gedəndən sonra bu cavanlar get-gəl eləmir. Get-gəl eləmir. Mən burada qalıram. Don Giovanni. Altı bazar buradayım. Sorry. Belə, bunlar belə cındırlar. Avropada 2 dənə rasist millət var. Bunlardan biri və birincisi Nemeslərdir.
onların bir də ikinci də bəri gəl qadan qalıb bu yolla gedək. İkinci də Çexiyalılar çox rasistlər. O gün gördüm biz tenis oynayanda nə etdilər? Gah gəlirlər top ora getdi, gah gəlirlər ayaqqabı. Bununla oynamırdım. Mənim orijinal Nike-im var, onunla girmişdim. Baba, qadam belə idi. Belə idi. İndi mağar yerinə yaxınlaşırıq. Bəli, özünü ağıraq. Biraz ciddi ol. Getdik. Franz Kafka. Gedirik. Ayviska, ya səyahəti buradır ata? Qabaqdadır. Qabaqdadır. Allah rəhmət eləsin. Allah Ev yasını rəhmət gördün? Yox, qabaqda görsün, yığdım hə, deyir burada. Vallah. Şey, Albertin yanındadır. Albertin yanındadır. Burada girirəm, qanım itqanı olur da. Niyə? Bilirsən, axırımız əvvəlimiz buradan ha. Desən. Torpaqdan gəlib torpağa gedəcək. Desən, çox fəlsəfi söhbətlər gedir. Bəs nə, hamısı Mən çatdırmıram. Mən baxışım, Ayda, nə oldu? köhnə sevgilimi gördüm. Hanı? Olqa. Baxım. Yaxşı. Freydova. Bu sənin dərdindən öldü elə. Hə, bilirsən, mən ona üz vermədim axırda. Həm də yorulmuşdum, sıxırdı. Xasiyyəti pis idi, qısqanc idi. Günlərin bir gün mənə yığdı ki, hardasan, mən də nə bilim haradayım, heç tanımıram da, başqa ölkədəyim. Dedim, bilmirəm. Elə bildi ki, prinsipial deyirəm, həqiqi bilmirəm. Nə bilim haradayım, qonaq apartılar, mən nə bilim ha. Götür gir hamama. Jacuzzi var idi məndə burada evdə. Jacuzzini doldur, feni bırax jacuzzinin içinə. Vay aman. Heç nə olmayıb. Əsəbi də adamdır bu, durub ayağa. Damarın kəsib, lezvayla. O şey deyildimi? O nə idi? Menrin Monre. O da eyni söhbətdir bunlar. O da səni istəyir də. O məni istəyirdi, sonra getdi Albertlə mənə xəyanət elədi. Vay aman. Enişteynlə o mənə xəyanət elədi. Vay aman. Nə? Gəlmişik. Franz Kafkanın. Praqada yeni Yahudi məzarlığındayıq. Gəlmişik Franz Kafkanın qəbrinin Bu üstünə. müharibə ilə əlaqədar buradayıq da. Biz tez-tez gəlirik, hər il bir dəfə gəlib baş çəkirik. Buna da dəmir qübbədir bu. O Emil Freund Hofmann. Nətər? Emil Freund Hofmann. Bu yəqin Alman dilli Yahudidir. Ümumiyyətlə belə şit danışığımız bəsdir. Bura Praqanın mərkəzinə yaxın bir yerdə yeni Yahudi məzarlığıdır və Franz Kafkanı burada dəfn ediblər. Kafka olduqca maraqlı bir yazardır. Yeni deyəndə ki, nə qədər yenidir ki bura? Adı elədi də, adı elədi. Məsələn, yeni yasamal başa düşdün? Onun kimi də, bu da yeni O çünki yeni yasamalıdır. Yəqin ki, bundan əvvəl bir dənəsi olub ki, buna yeni deyirlər, başa düşdün? Belə. Yəqin ki, köhnə Yahudi məzarlığı da var ki, bu yenidir. Bildim. Yox, aydınlıq gətirə bilirəm mi? Yox, bildim. Sən Amerikadakı vəziyyətdir. Bir New York var, New York. Amerikada vəziyyət bilirsənmi? İndi bax, mənim pullarım hamısı gedir bu dəqiqə raketə. Mən İranı vuracam, amma ürəklə də vuramıram. İstəyirəm o Farsı tərəfi vurum. Bizim soydaşlarımız da var orada. Bax, belə qalmışam, vura bilmirəm, amma vurmalıyam. Bəlkə bir girək içərilərə. Bir də Franz Kafka 100 metr qalır. 100 metr. O dedi oradan girəndə mənə deyim, mən qabağınıza çıxacam. Nətər oradan girəndə? Bu nədir? Jacuzzidir. O elə bil şeydir də, o taxt kimi. Bildin? Nə deyirlər otellərdə ona? Big. Nə bilim nə deyirlər. Sən görürəm otellərdə çox otaqların adını olduğu kimi. Yaxşı. Big nə deyirlər ondan? Birini çəkəcəm, qanım itqanı oldu.
Birini çəkəcəm. Sən nə bax bu xasiyyətin olmuyor da. Sənin ürəyin yuvadır. Mənim ürəyim yuvardan, mən qəlbi. Sən biraz bax o dəqiqə başlayırsan bax belə axmaq vərdişlərə. Keyfim, təmiz keyfim pozuldu. Bu nə danışır? Bu iş gəlib gedən yoxdur bunların üstünə. Ot basıb bura. Baxan yoxdur da Vüsal. Baxan yoxdur da. Baxan yoxdur. Bilirsən, pis övlad da yaxşı şey deyil. Övlad. Bəli. Övlad gərək namərd olmasın. Bəli. Övlad gərək mərd olsun. Gərək ağ valideyn olmasın övlad. Ay, bax. Bu Zygmunt Demner. Bu yəqin ki 1944-də Holokostda zadda ölenlərdir onlar. Kemal Hoffman. Bax hamısı 45-ə təsadüf eləyir buradakı 42. Bu da yəqin ki Hitleri öldürən Yahudilərdən. 40 yaşında gedir. O Hitler çox şərəfsiz adam oldu. Zəhləm gedirdi ona. Görürsən 45 yaşında. O cəmi 40 yaşında rəhmətə gedib. 42-də. Bax bu qəbrə gəlib gedən var, Güllüzadə var. Sevindin hə? Bu deyəsən ermənidir. Erməni olmaz. Bura ay Franz Kafka deyə nə erməni? Estağfurullah. Kafka buralar. Düz gəlib qəbrin üstündə deyəm deyə erməni. Yuliya Kafka. Özü 3 nəfər bastırdılar burada. Bacılarını da burada bastırdılar. Yuliya Üstədir. anası idi yoxsa bacısı bilmirəm. Bura 56 83. Yəqin ki anasıdır Yuliya çünki təvəllüdlərin arası unutmuşam. O da atasıdır Herman Kafka. Görsün daşların üstünə yazıb atırlar bura. Nə yazıb? If you only knew how important 2028. bilmədim ki, əgər bilsən ki, nə qədər önəmlisən, qalın bilmədim. Amma burada belə yazırlar. Franz Kafka, Doktor Franz Kafka. Bu nədir ki? Nə? O şamdır da, axşamlar yandırılır. Getdik, dəydik, Kafkanın qəbrinə pis oldu uşaq. Babayaqdan deyib gülürdü, qəmləndi. Ən çox da bilsən nəyə kədərləndim? Nə? O kitablardan biri çatışmır. Hansı sənin haqqında? Mənim haqqımda yazılan kitabı yandırıb. Vay aman.